Digital Niche Production Takdim ediyor. Masallıda meydan olsa ne var acaba? Astanovka selyan olsa ne var acaba? Masallıda meydan olsa ne var acaba? Astanovka selyan olsa ne var acaba? 3w.roy.az Gezmesen mi Lenkeran'ın bağlarını? Masallının üstü su kulaklarını? Gidim ki gedek gezek talış dağlarını. Bu ikimize yoksa olsa ne var acaba? Astanovka selyan olsa ne var acaba? Masallıda meydan olsa ne var acaba? Astanovka selyan olsa ne var acaba? Masallıda meydan olsa ne var acaba? Astanovka selyan olsa ne var acaba? Dici Samici Production Tek demedir. Balamzan sənə qurban oxuyaq. Zəng eləyir deyir ki Orxan oxuyaq. Qıza bax hala deyir ki Hökman oxuyaq. Dönüm röya ayxın olsa nə var acaba? Astanovka selyan olsa nə var acaba? Masallıda meydan olsa nə var acaba? Astanovka selyan olsa nə var acaba? Masallıda meydan olsa nə var acaba? Astanovka selyan olsa nə var acaba? Canım aşkım çok sevirəm inan səni. Qurban olum gəl biraz olaq mədəni. Cəmaatın içində sən öpmə məni. Bu dillərdə dastan olsa nə var acaba? Astanovka selyan olsa nə var acaba? Masallıda meydan olsa nə var acaba? Astanovka selyan olsa nə var acaba? Masallıda meydan olsa nə var acaba? Astanovka selyan olsa nə var acaba? Dici Samici Production Təqdim edir. Mənim aşkım gözəldir, dünya gözəli. Amma çoxdur çatışmayan gəl əməli. O deyiləyir səlyanın yaman bəcəli. Hamı bizə düşman olsa nə var acaba? Astanovka səlyan olsa nə var acaba? Masallıda meydan olsa nə var acaba? Astanovka səlyan olsa nə var acaba? Masallıda meydan olsa nə var acaba? Astanovka selyan olsa nə var acaba? 3w.roy.az Mənim balım şipşirindi baldadı. Demə niyə bu indirizni haldadı. Daha dəyişib sən ətini maldadı. Sonra ona qurban olsa nə var acaba? Astanovka selyan olsa nə var acaba? Masallıda meydan olsa nə var acaba? Astanovka selyan olsa nə var acaba? Masallıda meydan olsa nə var acaba? Astanovka selyan olsa nə var acaba? Dici Samici Production Təqdim edir. Mənə deyil aşkım mənə doşan deginən. Mən səni çağıranda sən